Verilişimizin bu sayında studiyamızın qonaqları ilə birlikdə 1 yanvar 2022-ci il tarixdə vergi məcəlləsinə edilən əlavə və dəyişikliklər haqqında danışacağıq. 2022-ci il 1 yanvar tarixindən Azərbaycan Respublikası üzrə min maliyyə əmək haqqının miqdarı 250 manatdan 300 manata qaldırılmışdı və buna uyğun olaraq da müəyyən icbari ödənişlərin miqdarında dəyişiklik olmuşdu. Bu yerlərdən biri və ən əsası mən qeyd edim ki, Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüşlərdə iştirak etmiş və əlli almış şəxslərə, habelə bu kateqoriyadan olan mülki vətəndaşlara, həmçinin şəhid olmuş şəxslərin valideynlərinə, yaxınlarına verilən müavinətlərin 20 min manatadak olan hissəsinin gəlir vergisindən azad edilməsidir. Dəyişiklik əsasən 1 yanvar 2022-ci il tarixdən Azərbaycan Respublikasında istehsal olunan spirt məhsullarının, içkilərin, tündəcimiz içki materiallarının, likör məlumatlarının, kaynaq və kaynaq məlumatlarının 1 litrinə görə ödənilməli aksizin miqdarı hər litrinə görə daha doğrusu 3 manat 20 qəpikdən 4 manata qaldırıldı. Sahibkarlıq subyektlərinə tətbiq edilən ən önəmli güzəştlərdən biri məhz 2022-ci ildə kitabxana mətbəə fəaliyyəti ilə fəaliyyət göstərən vergi ödəyicilərinə aiddir ki, həmin vergi ödəyiciləri kitab idxalı, kitabın satışı, həmçinin nəşriyyat, poliqrafiya formasında kitab istehsalı üçün idxal olan rulon şəklində kağızların idxalı, həmçinin həmin kağızlardan istifadə etməklə nəşrlərin istehsalı və satışı ümumilikdə əlavə dəyərləri azad olunur. Yalnız burada bir istisna var ki, reklam fəaliyyətinin həyata keçirilməsi istisnadır.